Dövlət İmtahan Mərkəzi hal-hazırda yəqin ki, Azərbaycan vətəndaşları haqqında ən dərin və ən çox tərəfli məlumatlara malik, belə deyək, ən əhatəli informasiya malik bir qurumdur. Və bu informasiya çox, yəni səmimi olaraq inanıram ki, bu informasiya böyük bir xəzinədir və çox böyük bir qiymətə malikdir. Xüsusilə də bu yalnız, belə deyək, ali təhsil müəssisələrinə qəbul və yaxud da hansısa təhsil müəssisələrinə qəbul və ya buraxılış imtahanlarının sonunda 2 rəqəmli, 3 rəqəmli ədədlərlə ifadə edilmiş bir ballar deyil. Həmçinin növbəti mərhələlərdə, yəni istər dövlət qulluğu, istər dövlət funksiyalarının icra olunmasında müxtəlif funksiyaların həyata keçirilməsi ilə bağlı səmərəli və keyfiyyətli qərarlar vermək üçün çox dəyərli bir mənbədir. Və çox yaxşı xəbər ondan ibarətdir ki, bu xəzinə tükənmir və hər il, hər ay bir qədər də artır, bir qədər də dəyərini artırır. Və inanıram ki, Azərbaycan cəmiyyəti bu nöqteyi nəzərdən Dövlət İmtahan Mərkəzinə, onun rəhbərliyinə və kollektivinə minnətdar olmalıdır.